Salam kanalımızın izleyicileri, bugünləri sizə kubçalı, üç otaqlı, tam təmirli, gir yaşa həyət evini təqdim edirəm. Ev iki sot torpağın içində dikilib. Yaşayış sahəsi 100 kvadratdır. Evdə su, ışıq, qaz daimidir. Kombi sistemi, atapleniyalar, hər bir şey var. Padvalına iki yerdən keçmək olur. Rafamızı yaşayış yerleridir. Daxil oluruq evə. Buraya evin koridorudur. Atapleniyalar hamısı quraşdırılıb. Buraya evin mətbəxidir. Buraya evin birinci yataq otağısıdır. Buraya evin ikinci yatak otağısıdır. Koridoru buradan da göstereyim. Daxil olur zala. Buraya evin zalı. Gördüyünüz kimi hər bir otağa atapleniya quraşdırılıb. Hamam tuvaletin aksesuarları qoyulub. Ev haqqında bir də məlumat verim. Ev Maştağı qəsəbəsindədir. 3 otaqlıdır, 2 sotun içindədir, qeyd yaşa evdir. Qiyməti də ki, 56 min manatdır. Real alıcı olsa, qiymətləndirmə ediləcək.